Maşın görsün mü adam? Yok. Çekilir, prema. Demek bugün böyle bir hadise faciye baş verir. Uzaklar rayonu Muhak kendinde bir genç bir oğlan faciye surette helak olur. Burada böyle bir vəziyyət əmrə gəlir. Demek ki, Muhak'ın həmin sahəsi Pərzuman adlı sahədir. Orada hərbi qüvvələr deməli neçə günü təlim keçirlər. Orada nişangah var. Orada nişangahda təlimlə məşğullar. Bu elə bir ki, bu həmin yaşayış məntəqəsinin çox böyük bir təhlükələr yaradır. Hamı bilir ki, avtomatın gövrəsi neçə kilometr uçur. Digərsi, sursatlar nə qədər uçur, necə partiyir, hamı məlumatı var bu işdə. Ancaq bu hadisə baş verir. Günahın əksəriyyəti hərbi hissənin üzərində, olan səhlənkarlığı, komandiri, həmin komandir təcili işdən kənarlaşdırma malıdır, hissənin rəisi. Bunun haqqında tədbir görməlidir, çünki başdan solda iş görülüb orada, hərbi sursat yerdən götürülməyib. Cəmaat buna görə bugün burada aksiya keçirir, narazıdırlar. Hökumət orqanlarla tələb edir ki, dərhal hərbi nişangah oradan götürülsün, əhalinin təhlükəsizliyi təmin olunsun və digər tədbirlər görünsün. Hökumət orqanları xahiş edirik, cəmaatın tələbi belədir. Nişangah təcili oradan götürülsün, cəmaatın təhlükəsi aradan götürülsün. Bax, əhalinin fikri belədir. Əhali hələ ki xahiş edir və tələb edir ki, bu məsələ təcili surətdə Milli Məclisdə həll edilsin. Milli Məclisdə deməli, müraciət olunacaq, imza ilə müraciət olunacaq. Bu işdə əhaliyə, Muhak cəmaatına yardımcı olmağını biz xahiş edəcəyik. Bax, vəziyyət belədir. Bu can keçirir. Mətbuat orqanlarına bu çəkilişlər veriləcək. Yəqin ki, ictimailəşdiriləcək. Bütün formada ictimailəşdiriləcək. Kimin başqa sözü varsa desin. Yaxında yaşayış evləri var orada. Orada uşaqlar yata bilmirlər. Xəstəsi var. Orada dəf bozulub atırlar. Olmaz mı? Orada silahların ağır silahlardır. Yaxında, lab yaxında orada yaşayış məntəqəsi. Deyək ki, bir 200 metri, 300 metri aralı böyük bir qəsəbə var. Təzə salınmış qəsəbə var. Əkin sahələri. Mal oturan, qoyun oturanlar. Hamı orada. Böyük bir təsərrüfat var. Düz həmin təsərrüfatın ortasını nişangah düzəltiblər. Ərazini idarə etməsi, bələdiyyəsi, kənd seviyyəti. Onlar fəal olmalılar, aktiv olmalılar. Cəmaatın tərəfində dayanmalılar. Hamı bilir ki, Azərbaycan Respublikasının birinci maddəsi belədir. Azərbaycan Respublikasının hakimiyyəti xalqa məsul. Xalq həll edir hər şeyi. Xalqın iradəsi belədir ki, o getsin oradan. Bir də İkram Məhəmməd dəstəkləyir. Şeydir, ora elə bir ki, uşaqların oynadığı yerdir. Yəni, bəlkə yaşlı insanlar orada böyüyüblər. Yəni, ictimaiyyələr satılıb. Yəni, uşaqların oynayası bir yeri yoxdur. Elə bir ki, uşaqlar yəni, həm ölüş yeridir, həm yəni, yaxındır da cəmaata. Yaşayış yerlərinin yaxınlığı. Ağır silahlardan istifadə olunuyorlar. Yəni, istəyir oradan ləğv eləsinlər onu. Yəni, bizim tələbimiz olur, cəmaatın tələbi olur. Poligonu köçürmənin tələbi olur. Yerini dəyişsinlər, yerini dəyişsinlər. Başqa yerə aparsınlar. Təhlükəli yürür. Yaşayış yerinə uzaqlar. Babacı uşaqlar var. O, yəni, səsi, çox güclü səsi var. Ağır silahlarla istifadə olunur. O gün müəllim iki dəfələrlə müraciət eləmişik, Abuşan müəllim, o da oradadır. Abuşan müəllim! Yo, diyor ki yazmışlar. Ben müracaat edeceğim. Gel, gel. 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 Gel
Soruşsuz gidip müracaat edin. Soruşsuz ne yerden? Vaziyet ne yerden? Soruşsuz ne yapacağız? İşsiz öbür olmazdı. Cemaat bugüne kalmaz. Halizemiz kaç olmaz. Olmaz kardeş. Burada olmaz. Bayramla bağlı. Biz bir de orada bayanın maaşını görsek hamımız kalkacak inşallah. Onlar emekten de gelecek. Hamı gelecek inşallah. Hayş ediyorum. Öyle bir hadise olsa hamı gelir. Bayanın maaşını Perzivan'da görse hamımız gelecek. Hamımız bir ola. O aksi o ölen uşak benim senin uşağında. Onun yok. Hamının uşağında. Sen o tekrar müracaat et. Onu kimden icazı alıp verirler köy toprakları? Bana çok meraklı. Bir cemaattan icazı alıp. Her bu şahsın bir cihazı. Kimse cemaatini bağlara yola bırakmış. Meşte o gidiciyle zorla cemaat. Cemaat hara bırak aldı mı aldı örüşü satanda. Bu hafif bu haberdarlık. Kimin de? O bir gayet alıp. İnşallah. Doğru yolu seçmek herkesin kendi elinde. Sonu böyle yanlışlarını tercih edince. İyi uykular, iyi uykular kızım.